Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Rusiyanın Ukrayna sərhədləri boyu cəmləşdirilmiş qoşun qruplaşmalarında şübhəli dəyişikliklər müşahidə olunur. Bu haqda CNN telekanalı Maxar Texnologies şirkətinin kommersiya peyklərindən əldə edilmiş yeni görüntülər əsasında bildirir. Belə ki, Belarusun Ukrayna sərhədləri istiqamətində, habelə Krımda və Rusiyanın Ukrayna sərhədləri boyu səhra düşərgələrində dislokasiya olunmuş qoşunlar üçün praktik olaraq hər yerdə sığınacaqlar yaradılır. Habelə qoşunların ümumi döyüş hazırlığı yüksəldilir. Səhra düşərgələrinin genişləndirildiyi də müşahidə olunur. Əvvəllər səhra düşərgələrində əlavə personal üçün az sayda çadırlar müşahidə olunurdusa, indi bütün dislokasiya yerlərində hərbi çadırlar və sığınacaqlar nəzərə çarpır. Bu isə o deməkdir ki, bölmələr əlavə qoşun hissələri ilə gücləndirilir və ümumi döyüş hazırlığı yüksəldilib, deyə materialda deyilir. Məsələn, şirkət Krımın Novozemli rayonunda cəmləşdirilmiş qoşunların sentyabr ayında və yanvarın sonlarında çəkilmiş görüntülərini müqayisə edib. Sonuncu görüntülərə əsasən qoşunların fəallığı xeyli artıb, yeni çadırlar qurulub. Rusiyanın Ukrayna sərhədlərinə yaxın poligonlarında isə intensiv artilleriya təlimləri keçirilir. Qeyd edək ki, bəzi qərb mənbələri Rusiyanın Ukraynaya hücumunun fevralın 10-20 aralığında baş verə biləcəyini bildirir. Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba ötən gün xarici kivlər üçün brifingdə bu xəbərlərə münasibət bildirərkən deyib ki, Kiyevin sərəncamında olan informasiyalar mümkün hərbi müdaxilənin konkret tarixi barədə hətta mülahizə irəli sürməyə belə imkan yaratmır. Onun sözlərinə görə hücumun başlayacağına dair heç bir mötəbər tarix yoxdur, belə məlumatlar ancaq ekspertlər tərəfindən təxmin kimi irəli sürülür. Lakin son informasiyalara əsasən Rusiyanın hərbi müdaxiləsi qaçılmaz görünür. Belə ki, bir neçə saat əvvəl Rosqvardiyanın xüsusi bölmələrinin intensiv şəkildə Ukrayna sərhədlərinə tərəf daşındığı müşahidə edilib. Sosial şəbəkələrdə yayılan kadrlara əsasən böyük sayda zirehli transportyorlar, zirehli avtomobillər və hərbi yük avtomobillərinin müşahidi ilə qvardiyaçılar şossi yolu ilə Ukrayna istiqamətini daşınır. Bəzi məlumatlara görə Rosqvardiya bölmələri dəmir yolu şalonları ilə də daşınmaqdadır. Rosqvardiya bölmələri mümkün hərbi müdaxilə zamanı Rusiya qoşunlarının ələ keçirdiyi yaşayış məntəqələrinə nəzarəti təhvil almaq, habelə qoşunların arxa cəbhə təminatının təhlükəsizliyini təmin etmək, sərhədyanı rayonlarda nəzarəti gücləndirmək üçün istifadə edilə bilərdi.